Xəbərlərdən sonra biz devam edirik. Tamaşaçılar, Telesərin 3-cü saatında siz bir daha hər birinizi xoş gördük. Sabahınız xeyir olsun. Ötən saatin sonunda da qeyd etdiyimiz kimi Məhəmməd Hüseyn Əsədov, bizim Cənubi Azərbaycan əsilli Azərbaycanlı kəşfiyyatçımız barədə yazılan kitabdan elə bizim ziyalılarımız bəhs edəcəklər. Qonaqlarımızı sizə təqdim etmək istəyirəm. Kitabın müəlliflərindən biri 1-ci Qarabağ müharibəsinin və Azərbaycan təhlükəsizlik orqanlarının veteranı, Dövlət Təhlükəsizlik Xidmətinin fəxri əməkdaşı istefada olan polkovnik Azər Qarayev və 1-ci Qarabağ müharibəsinin və Azərbaycan təhlükəsizlik orqanlarının veteranı istefada olan polkovnik Arif Zeynalov. Sabahınız xeyir olsun, xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Xoş gəlmişsiniz. Çox maraqlı bir mövzuya toxunmuşuq həqiqətən də. Bu şəxsiyyət haqqında istərdim bizim geniş ictimaiyyət məlumat toplaya bilsin. Əlbəttə biz Tehran görüşü ilə bağlı 80-ci illərdə SSRİ-də çəkilmiş məşhur filmdən yaxşı xatırlayırıq. Tehran 43, Tehran 43 filmi, hansı ki bəzi səhnələrlə Bakıda çəkilmişdi, yeri gəlmişkən həmin filmin. Düzdür, orada hadisələr biraz başqa cür senariyə, bədii senariyə uyğun olaraq biraz başqa cür cərəyan edib. Və daima demək olar ki, həmin o tarixi görüş ki, 43-cü ildə artıq nazist Almaniyasının məqlubiyyəti göz önündə idi. Churchill, Roosevelt, Stalin görüşürlər, məxfi saxlanan görüşdür Tehranda. Və burada bir Azərbaycanlının rolu. Daimə Kuznetsovun adı çəkilib, erməni əsilli, güya 19 yaşında böyük bir qəhrəmanlıq nümayiş etdirmiş Vartanyanın adı çəkilib. Amma təcrübəli artıq o dövrdə 43 yaşlı bizim həmyerlimizin fəaliyyəti bir qədər kölgədə qalıb. Siz isə bunu arayıb araşdırıb bir kitab şəklində də hətta hazırlamışsınız. Yəni, kitab 3 dildə studiyamıza da gətirilib. Və istərdim bir qədər giriş kimi siz ümumi məlumat verəsiniz bu şəxsiyyət haqqında. Birincisi, bunun kütlənin tanımamasına görə burada bir faktı qeyd etməliyik. Çünki bu kəşfiyyatçı kimi bunun 50 il nəzdində bunu açıqlamaq mümkün deyil. Bu bağlı olur. Bir kəşfiyyatçı kimi bunun haqqında açıqlama vermək olmaz. Sözsüz ki, bu proseslər gedirdi, ermənilər bizə qarşı apardığı porculuq fəaliyyəti, düşmənçilik fəaliyyəti hələ müharibədən qabaq, 2-ci Qarabağ müharibəsindən qabaq. Açığı biz çox fikirləşirdik ki, nə üçün bugünə qədər sizin sualınıza məli kəşfiyyatçı Azərbaycanlı yoxdur. O dövrdə bir seri xarç zor qədə var idi, Azərbaycanda, Bakıda anadan olmuş, Kuznetsov sizdə, bəli, amma Azərbaycanda yox idi. Ona görə bizim məqsədimiz o idi ki, axtarıb tapmaq və biz bu Məhəmməd Hüseyn Əsədovun izinə düşdük və arxivdə bunun sənədlərini biz götürdük və başladıq araşdırmaq. Yavaş-yavaş araşdıra-araşdıra bizə məlum oldu ki, doğrudan bu 1943-cü ildə Tehran konferansında deməli Amerikanın, sonra İngiltərənin, SSRİ-nin, Roosevelt, Churchill, Stalinin görüşləri bu məlumdur, tarixdir. Tehranda keçirilməliydi. Özəl bu, mən sizə deyim ki, Stalin o dövrdə ona çox yerlər təklif olunub. Amma o imtina eləmişdir. İstanbul, Kayir, adını çəkmək istəmək çox şəhərlər var idi ki, amma Tehran seçilir. Sözsüz ki, təhlükəsizliyi ilə bağlı bu, bunu etməyib. Və razılıq verəndən sonra bu, deməli, 43-cü ildə Tehranda baş tutub. 41-ci ildə bu, yenə qaydaq bu, 41-ci ildə artıq müharibə gedirdi və SSRİ müharibənin gecəşatı haqqında ətraflı çox məlumatlar almaq istəyirdi. O dövrdə də mən sizə deyim, həm İngiltərənin, həm Amerikan, həm də SSRİ-nin İranın ərazisində silahlı dəstələri var idi. Ona görə də orada məlumat toplamaq üçün sözsüz ki, bizim kəşfiyyatçı lazım idi. Bu Məhəmməd Hüseyn Əsədov da 41-ci ildə İrana göndəriləndə bu orada o dövrdə SSRİ-nin xarici ticarət nazirliyi var idi. Onun altında bu elə bir ki, oranın işçisi kimi, bir tacir kimi İrana göndərilib. Orada nəsə İranla SSRİ arasında bu ticarət məsələlərində iştirak edilir. Amma sözsüz ki, bu kəşfiyyatçı idi. Bunun əsas məsələsi
kəşfiyyat məlumatları toplamaq. Hazır mənim, gəlin, hal-hazırda Arif mənim bir neçə fikirlərlə tanış olaq, sizə qayıdarıq. Bax, mən hətta araşdığımda nəyi gördük, Arif mənim? Vartanyanı hətta ermənilər Qarabaşov hakimiyyətə gələndə, o yenidən qurma dövründə, iddia irəli sürürlər ki, demək, SR-i qəhrəmanı verilsin. Qəhrəmanı verilsin, o qədər öz kadrlarını, erməni famili soyadlarını irəli çəkmək istəyirlər. Bizim isə belə bir qəhrəmanımız var və gəlin, bax, bir anlıq təsəvvür edək həmin dövrü, Tehran 43 demək konferansını. Konkret olaraq, onun rolu nədən ibarət olub orada? Bax, biz müqayisədə etsək, Kuznetsov Vartanyanla bir yerdə Məhməd Hüseyin Əsədovun rolu, xidməti nədən ibarət olub həmin konferansın? Birincisi, onu qeyd edeyim ki, Məhməd Hüseyin Əsədovu mən özüm görmüşəm. 67-ci ildə mən qulluğa başlayanda Məhməd Hüseyin Əsədov İnturistdə işləyirdi. İnturistin sədr mavini idi. Bizim məşhur meymanxana, restoran. Bizim işimiz, çünki Azərbaycan həmişə xarici kəşfiyyat həmişə diqqətində olub. Azərbaycan müxtəlif ad altında bizə daimi xarici kəşfiyyatın nümayəndələri gəlirdi. Şübhəsiz ki, onlar İnturistdə yerləşdirilirdi. Biz isə ən belə zat onların kəşfiyyat işinə qarşını almaq üçün biz müxtəlif tədbirlər keçirirdik İnturistdə. Mən onu demək istəyirəm ki, o Məhəmməd Əsədov onda da belə onun köməyini, onun belə orqanlara köməyini biz hiss eləyirdik. Biz bilirdik ki, bu qeyri-adi adamdır. Mən şəxsəm, amma Azər müəllim qeyd eləmiş kimi, o hələ məxfili gələ götürülməmişdir. Yəni, bugün də bilinirmi konkret onun, bax, həmin o konferansda o məşhur Dini Prijok deyilən bir Hitlerin əməliyyatı var idi ki, orada təxribat törətsin. Otto Skarçeynini. Bəli, Skarçeynini, hansı ki, sonradan buna etiraf elədi. Mussolinin azad olunmasında da onun böyük xidməti və ona tapışırlar. Amma bu plan baş tutmur. Nədən ibarət olur Əsədovun rolu orada? Əsədovun rolu orada, Əsədov bu üçlüyün təhlükəsizliyini təmin eləmək üçün bütün oradakı imkanlardan istifadə eləmişdi. Təhlükə də var idi, ciddi təhlükə var idi. Amma bu o vaxt ki, üçlüyü aradan götürmək üçün almanların bütün tədbirlərini puça çıxdı. Öz məqsədlərinə çatmadılar. Bu da ən böyük rolu Əsədovun çiyninə düşür. O, onu təmin edir o təhlükəsizliyi. Odur ki, mən biz onun adına çıxartmayıblar bunu, Kuznetsovun adı çəkilir, Vartanyanın adı çəkilir, Əsədovun adı. Bilirsiniz, o vaxtı gərək, əlbəttə ki, məsələn, Mehdi Hüseynzadan nətər oldu. Palmira Taliyyətdi, Moskvaya gəldi, təqdim elədi o vaxtki SSR rəhbərliyinə Mehdi haqqında. Onlar da Bakıya göndərildi o materialları. Mərkəzi komitet Komsomola tapışırdı. Onlar da cavan yazıcı Seyid Bəyli, İmran Qasımov, Mehdi Hüseynzadə ondan sonra çıxdı. Belə çıxırtmayıblar bunu, yoxsa nədir burada? Bax, gələk Azər müəllimlərdə bunu. Amma bu film uzaq sahillərdən deyirsiniz. Bu Tehran 43 çəkiləndə bu çox maraqlıdır. Axı, bu arxivdə Moskvada var idi. Moskvada arxiv heç nə... Niyə gizli saxlanılıb uzun müddət? Bax, onu bəlkə onun xüsusi xidmət orqanlarında xüsusi bir tapışırıq mı olub? Yəni, necəsə bu belə gizli saxlanılmasına bağlı? Əlbəttə ki, onu bilə-bilə. Ki, birdən belə bir dənə Azərbaycanlı o nəhəng üçlü gün təhlükəsizliyini Tehranda
təşkil edib. Azər Bey, söhbətimizi sizlə davam etdirək, çox özür istəyirəm. Yəqin ki, kitabda bu məqama da yer verilib ki, Məhməd Hüseyn Əsədov, yəni onda bir küskünlük yarandı, Sovet dövründə uzaqlaşdı öz fəaliyyətindən. Daha sonra Heydər Əliyevin hakimiyyətə gəlməsi ilə o yenidən fəaliyyətini bərpa etdi. Və belə bir kadrın kənarda qalmasına eşinasız yanaşa bilməz. Bir şey də burada qeyd edeyim, siz sual verdiniz. Birincisi, Məhməd Hüseyn Əsədov İranda olanda sözsüz ki, bu deyək, orada yerləşən Alman kəşfiyyatı haqqında da nəsə əldə olunmalıydı. Onu da o məlumat əldə etmək üçün bu Alman mənşəli bir şəxsi agentura şəbəkəsində cəlb eləyir. Bax, oradan bu ilk məlumatı ondan alır. Sözsüz ki, bu çox ciddi məlumat idi və bunu Moskvaya göndərir. Moskva deyir ki, baxır, deyir ki, sən bunu başqa bir mənbələrin imkanlarından da istifadə edir. Bu, bir neçə başqa bir, deyək, imkanlardan da istifadə edir. Məlumatı deyir ki, budur. Hələ bu 42-ci ilin əvvəlində planlaşdırır 43. Onda Moskva Məhməd Hüseynə kömək üçün işçilər göndərir. Və o toplum başlayır. O vaxtı başlayırlar işləməyə. Yavaş-yavaş, sözsüz ki, bu. Qaydaq, siz deyən məsələ niyə görə bu? Birincisi, bu müharibə qutarandan sonra Məhməd Hüseyn Əsədov yenə qayıdır Azərbaycana. Dövlət Təhlükəsizlik Komitəsində yenə bölmə rəisi işləyir. O dövrdə siz bilirsiniz ki, komitədə başqa millətlərin də nümayəndələri işləyir. Daha doğrusu çoxluq təşkil edildi, ermənilər, ruslar. Amma ona görə bu qaydanda buna paxıllıq başladılar eləmək ki, sən nə tərəq? Qısqanclıq. Qısqanclıq, bəli. Qısqanclıq. Qısqanclıq. Başladılar bundan həmən ermənilər. Başladılar anonim məhduplar yazmağa. Danoslar yazmağa. Bəli, danos. Böhtən atmağa. Bir neçə dəfə onda da Mücəfər Bağırov birinci katib idi. Orada çağırdılar, bunun izahətini verdirdi. Oğlum, mən nə günahım var? Bəli, mən işlərə inanmırsınızsa, Moskva ilə danışım. Mən arxivdədir bütün sənədlər. Bu səbəblər onda küskünlük yarandı. Bu səbəblər onda küskünlük yarandı. Açığı, hətta onu da biz araşdırdıq. Nədə günahlandırırlar onu? Yəni, nədə, nəyini bəyəndir? Bu özü küskünlük yarandı. Çünki bu cürə münasibət, bu isə dedi, yaxşıdır, mən işlədiyimi işləmişəm, mən qulluğumu başa vurmuşam, 25 ilim var, mən çəkilirlərəm. Elə də bu öz ərizəsini yazır, o ərizədən bizdə raport deyirlər, raportunu yazır. Sözsüz bunu raportunun əsasında bunu işdən çıxara bilməzir. Çünki bu deyir, yaxşı, mən işləmək istəmirəm, belə istəmirəm. Bəhanə edir ki, istəmirəm, yorulmuşam. Onda da həqiqətən də bu, həm mən qeyd elədim, Səliyanda da bu yaralanmışdı. Sonra İranda olanda bu o qədər məharətlə işləyirdi ki, kəşfiyyat, İran əks kəşfiyyatı bunu tuta bilmirdi. İnanında bu kimlə görüşür, məlumatı haradan alır, necə alır. Sözsüz ki, onlar bilirdi bu kəşfiyyatçıdır. Amma təsdiq eləyə bilmirlər. O yerə çatır ki, bunların başqa əlacı qalmır İran əks kəşfiyyatını. Bunu bir vaxtı tuturlar, döyürlər. Yaxşıca döyürlər, əzişdirirlər və atırlar. Yoldan keçən gör ki, kimsə zarıyır da. Götürürlər, görürlər ki, bir nəfərdir. Aparıb, rus dilində deyir, gör ki, aparıb rus səfirlərinə təhvil verirlər. Ondan sonra bu malicə alır. Sözsüz ki, o yaraların şeyidir. Bu deyir ki, mən, bax, budur da, mən yazıram ki, yaxşı. Onda xəstəliyimə görə məni xaric eləyir. Elə də yazır. Elə də bunu xaricə eləyirlər. O küskünlük də o vaxtdan davam edir. Amma nə maraqlıdır? Siz hamıya məlumdur bu, indi dünənləri Ulu Öndərim anım günü oldu. Bəli, Ulu Öndər o dövrdə də mən yenə deyirəm, Azərbaycanlıların həm kəşfiyyat ya başqa orqanların da Azərbaycanlara çox fikir verir. Milliləşmə siyasət aparır. Bəli, milliləşmə dövrü. Çünki
o Heydər Əliyev Əlbüçə qədər də indi birdən-birə o rəis olmuşdu. Balaca vəzifələrdən başlaya-başlaya bunu görmüşdü ki, orada ermənilər nə ilə məşğuldu. Məşin qara yaxmalar, hətta 37-38-ci ildə üçlüklər var idi. O üçlüklər Azərbaycan ziyalılarını, Azərbaycan millətindən olan şəxsləri heç bir şey Repressiya məruz qaldı. Kimi güllələyirdilər, kimi Sibirə sürgün eləyirdilər, bax belə. Bu bunu görmüşdü. Yəni bu sağlığında layiqli qiymətini alır mı? Sonradan ordenlər, medallar verir. Üzr istəyirəm. Tehran 43-ə görə hələ analoq olmayıb, eyni vaxtda ona 2 dənə orden təqdim edirlər. Lenin və qırmızı ordeni. Özərə sahilə, məhz o Tehran 43 hadisədəki məharətinə görə. O hadisə onun yüksək qiymətini da Lenin ordenindən yüksək ordeni yox idi. Sizin danışdıqlarınız o qədər maraqlıdır əslində. Mən səhv verməmişsə, Ari müəllim deyənə mən əlavə eləmək istəyirəm. O dövrdə səhv verməmişsə, Lenin ordenindən qızıl bayraq ordeni alan qəhrəman sayılırdı da, ona bərabər olurdu. Ona görə bu da qəhrəman idi. Və yeganə Azərbaycanlı ulusu mükafatla. İndi biz qayıdırıq və bu qədər Vartanyanı qaldırdılar ki, bu suiqəstin Tehran 43-də Vartanyan alıb, Vartanyanın böyük rolu var. Amma biz araşdıran dövrdə məlum oldu ki, bu Vartanyanın ki, orada tək Məhməd Hüseyin təltif olunmamışdı. Orada başqa şəxslərdə. Amma 30-a yaxın şəxs tərtib olunur. Bəli, amma yeganə Məhməd Hüseyin idi gün, sözsüz ki, bu əsas işin aparıcısı bu idi. Bu iki ordeni almışdı. O siyahıda heç bu Vardanyanın adı da yox idi. Bu hardan və nətər oldu bu arxivdə, ondan sonra... Mən istəyirəm sizə təşəkkürümü bildirəm, hürmətli Azər müəllim, Arif müəllim ki, belə bir şəxsiyyətini... fəaliyyətini bugün bizim səhər efirimizdə çatdırdınız. Amma eyni zamanda kitaba görə sizə təşəkkürümü bildirəm. Azər müəllim Arzu Nağıyev də təşəkkürümüzü bildiririk və gələcəkdə bununla bağlı çox istərdim bir film də çəkilsin və bu şəxsiyyətin tanıdılması cəmiyyətimiz uğrunda, cəmiyyətimizin kütlə arasında, xalqımız arasında çox vacibdir. Çox sağ olun.